Salam müəllimlər, mən Bakı Peşəkarlar Akademiyasının texnologiya müəllimi Əfəndiyeva Ayşə. Bugün sizə 8-ci sinif texnologiya dərsiyindən dekorativ tətbiqi sənət ağac üzərində oyma mövzusunun izahını verəcəm. Keçək müəllimlər mövzuluda, deməli, dekorativ tətbiqi sənət nədir müəllimlər? Dekorativ tətbiqi sənət incisənətin geniş yayılmış sahələrindəndir. Necə etməlimlər? Geniş yayılmış sahələrindəndir. Bəs ağac üzərində oyma nədir? Ağac üzərində oyma ağacın bərdi işlənməsidir. Nədir müəllimlər? Ağacın bərdi işlənməsidir. Belə işləmə zamanı naxış məmulatının üzərinə nəyin vasitəsi ilə salınır? Balta, bıçaq, kəski, iskənə və başqa alətlər vasitəsilə, yəni başqa oxşar alətlər vasitəsilə salınır. Ağac üzərində oymanın hansı növləri var müəllimlər? Ağac üzərində oymanın, deməli, 8 növü var müəllimlər. Kəsmə ilə oyma. Kəsmə ilə oyma, bıçqılama ilə oyma, daha sonra müstəvi qanılcıqlı oyma, həndəsi oyma, kərxədüz oyma, qövsifarı oyma, yastı relyefli oyma və qabarət relyefli oyma. Neçə növ oldu müəllimlər? 8 növ oldu. Kəsmə ilə, bıçqılama ilə, müstəvi qanılcıqlı, həndəsi oyma, kərxədüz oyma, qövsifarı oyma, yastı relyefli oyma və qabarət relyefli oyma. Müstəvi qanılcıqlı oyma özü iki yerə bölünür müəllimlər. İki yerə bölünür, yəni həndəsi oyma, birincisi təlil həndəsi. Həndəsi oyma, ikincisi isə çanan xətt üzrə oyma. İkincisi nə oldu? Çanan xətt üzrə oyma. İki növü oldu. Müstəvi qanılcıqlı oymanın iki növü oldu. Həndəsi oyma və çanan xətt üzrə oyma. Keçək hər birinin ayrı-ayrılıqda izahlarına baxaq müəllimlər. Birinci gəlir kəsmə ilə oyma. Kəsmə ilə oyma nədir müəllimlər? Ağac üzərində yerinə yetirilir. Bildiyimiz kimi ağac üzərində yerinə yetirilir. Belə oymada salınan təsvirin elementləri bir-biri ilə əlaqəlidir və fon əvəzinə çəltiklərlə əhatə edilir. Burada bizim açar sözümüz bir-biri və çəltiklər sözü olacaq. Kəsmə ilə oymada iki tərəfi açıq teşkilər nəyin köməklə? Kəskilərin və iskənənin köməklə salınır. Baxın müəllimlər, kəsmə ilə oyma deyəndə bir yadımıza ağac şəkli gəlir. Yəni, ağac təsviri gəlir. Şəkillər düşür, amma qoydum ki, birdən düşə bilər. Ağac bir də, deməli, quş təsviri gəlir. Ağac və quş təsviri gəlir. Deməli, bu kəsmə ilə oyma oldu. Nə oldu müəllimlər? Ağac üzərində yerinə yetirilir. Belə oymada salınan təsvirin elementləri bir-biri ilə əlaqəlidir. Fon əvəzinə çəkiklərə əhatə edir. Nəyin vasitəsilə salındı? Kəskilərə və iskələrin köməyi ilə salındı. Keçək ikinci oyma növdən müstəvi qanılcıqlı oyma. Müstəvi qanılcıqlı oyma düz sət üzərində. Baxın, müstəvi və düz sət. Müstəvi sət necə olur? Düz olur, düzdür mü? Düz sət üzərində müxtəlif formalı qanılcıqların oyması ilə yerinə yetirilən bir oyma üsuludur. Müstəvi qanılcıqlı oymanın, dedik ki, iki növü var. Həndəsi oyma və kənar xətt üzrə oyma. Bayaq bunlar haqqında məlumat vermişdik. Aha, keçək bıçqılama ilə oymaya. Bıçqılama ilə oyma zamanı əməliyyatlar kəsmə ilə oymada olduğu kimi yerinə yetirilir. Fərq yalnız ondadır ki, burada bəzi sahələr bıçqı və lobiskin köməyi ilə kəsilir. Bıçqı və lobiskin köməyi ilə kəsilir. Müstəvi qanılcıqlı oymanın müəllimlər dedik iki növü var. Hansı vardır? Bir həndəsi oyma, bir də kənar xətt üzrə oymaydı. Həndəsi oyma nədir? Ağac üzərində oymanın çox qədim üsuludur. Həndəsi çox qədim, belə yadımızda saxlayırıq. Çox qədim üsuludur. Bu oymada təsvirlərə müxtəlif kombinasiyalarda həndəsi forma verilir. Belə oyma çəkmə bıçaq və yarım dairəvi iskənə ilə düz xətli və qövsifari elementlər şəklində salınır. Həndəsi oymanın da özünün müəllimlər 3 elementi var. Aha, elementlərin hansıları? Üç bucaq, kvadrat, çevrədən ibarət. Hansı elementlərdən? Üç bucaqdan, kvadratdan və çevrədən ibarət. Baxın, təsvirdə də görsənir, üç bucaq, kvadrat və çevrədən ibarətdir. Sonra keçək növbəti oyma növrə, bəzəkli oyma. Bəzəkli oyma nədir? Naxışın qabarıq kəsmə və bıçqılama ilə oymasıdır. Bəzəkli oymanın məlumiyyəti digər adı da var. Ona həm də, deməli, şəbəkə. Bəzəkli oymanın digər adı da var, ona həm də şəbəkə oyma da deyilir. Sonra gəlir kənar xətt üzrə oyma. Məlumə, kənar xətt üzrə oymanın köhnə kitabda adı kontur üzrə oymada gedir. Birdən olar ki, kənar xətt verməz, kontur üzrə verər, ona görə çaşmayın. Kənar xətt üzrə oymanın, deməli, oymanın ən
sadə. Ən sadə oyma növüdür. Onun yeganə elementi qanovcuqlardır. Nə deməlimlər? Qanovcuqlardır. Belə qanovcuqlarla oyma hamar səd üzərində yerinə yetirilir. Seçilən istənilən növündən asılı olaraq qanovlar yarım dairəvi olur. Bir də üçgünc alına bilər. Yarım dairə və üçgünc alına bilər. Xətlər üzrə oyma təsvirin konturunun dayaz oymaqla yerinə yetirilməsidir müəllimlər. Əsasən çiçəkdir, yarpaqdır, quşdur və heyvan təsvirlərinin salınması üçün istifadə edilir. Təsvirin, bunu yadımızda saxlayırıq. Bax, bir çox testlərdə düşür. Təsvirin eyni və uzunu, eyni ölçüdə olan qanovlarla yerinə yetirilir. Amma bəzən qanovların ölçüsü də dəyişə bilir. Sonra keçirik müəllimlər növbəti oyma üsuluna qövsvari oyma, yəni dırnaq şəkilli oyma. Nədir qövsvari oyma? Nəyə görə dırnaq şəkilli oyma deyilir? Qövsvari oyma əsas elementi nədir? Qövsdür. Yadımızda belə saxlayırıq, açar söz kimi əsas elementi qövsdür. Nəyə görə dırnaq şəkilli oyma deyilir? Zahirən dırnağın istənilən yumuşaq material üzərində qoyduğu izə bənzədiyinə görə ona dırnaq şəkilli oyma deyilir. Baxın, dırnağa oxşuyur. Deməli, hamar səd üzərində yarım dairəvi çapıqdır. Burada yadımıza saxlayırıq, əsas elementi qövsdür, daha sonra dırnaq şəkilli oyma adlanır və yarım dairəvi çapıq. Əsas elementi yarım dairəvi çapıqdır. Daha sonra növbəti mövzumuza gəlirik. Yastır relyefli oyma. Növbəti oyma yastır relyefli oymadır. Hər hansı təsvir eyni. Açar sözümüz eyni səhvdə oyularaq salınır. Yastır relyefli oyma necə oldu müəllimlər? Hər hansı təsvir eyni səhvdə oyularaq salınır. Burada şəkilə diqqət edirsiniz. Bir çox testlərdə bu şəkil verilir və sual verilir ki, hansı oyma növünə aiddir. Baxın, şəkildə nədir müəllimlər? Şəkildəki yerin... Deməli, Hüseyin Cavidin ev müzeyinin emblemi. Hüseyin Cavidin ev müzeyinin emblemi. Sual düşə bilir ki, şəkildəki hansı oyma növünə aiddir? Hüseyin Cavidin ev müzeyinin emblemi müəllimlər yastı, relyefli oyma növünə aiddir. Gəldik növbəti oyma növümüz qabarıq oyma. Növbəti və sonuncu oyma qabarıq oyma. Qabarıq oyma növü onunla xarakterizə olunur ki, müəllimlər, bu relyef təsviri qismən və yaxud da ki, tamamilə fondan ayrılır. Beləliklə, buna heykəl görüntüsü verilir. Nə? Deməli, heykəl. Aha, deməli, heykəl görüntüsü verilir. Bir dəqiqə, müəllimlər. Aha, baxın, burada da qeyd olunur. Heykəl. Heykəl görüntüsü yaradır. Hamar səd üzərində bir tərəfli təsvirdən fərqli olaraq, qabarıq oymada təsvir hər tərəfli işlənir. Ona görə nəyə görə? Çünki heykəl görüntüsü verir axı. Heykəl görüntüsü verdiyinə görə təsvir hər tərəfli işlənir. Qabarıq relyefli oyma ağac üzərində oymanın ən çətin. Baxın müəllimlər, ən çətin növüdür. Bu sənət növü sənətkardan təsvirin qabarıq görüntüsünü yaratmaq bacarığı, mənzərəni uzaqdan görmə qabiliyyətini tələb edir. Bir də nisbət saxlama qabiliyyətini tələb edir. Baxın müəllimlər, belə bir qeyd edəcəm. Deməli, ən sadə dedik. Ən sadə hansına aid idi? Ən sadə, deməli, kənar xətt üzrə, yəni kontur üzrə oymaydı. Düzdürmü? Kontur. Sonra dedik, ən qədim. Ən qədim hansı oldu? Deməli, həndəsi oyma. Həndəsi. Burada da deyir ki, ən çətin. Baxın, bunları açar söz kimi belə yadınızda saxlayın. Ən çətin. Ən çətin. Nəyə görə? Heykəl görüntüsü yaratdığına görə ən çətin oyma növüdür. Deməli, hansı oymaydı? Qabarıq. Qabarıq relyefli oyma. Deməli, ən çətin oyma növü oldu. Sonra gəlirik müəllimlər, davam edirik mövzumuza. Baxın, heykəl görüntüsü yaradıb. Qabarıq relyefli oymaya aiddir, heykəl görüntüsü yaradıb. Sonra gəldik, oyma üçün ən yaxşı material nədir müəllimlər? Oyma üçün ən yaxşı material cökədir, ağcaqovaqdır. Ağcaqovaqlı və qızıl ağac oduncaqlardır. Belə yadımıza taxlayırıq. Heykəl, qaç. Aha, qaç. Qızıl ağac, ağcaqovaq və cökə kimi yadımıza saxlayırıq. Qaç hərflərinə, qaç sözü ilə yadımıza saxlayırıq. Qızıl ağac, ağcaqovaq və cökə ağaclarının oduncaqlardır. Nəyə görə? Çünki bu ağacların oduncağı hamar və möhkəmdir. Bu oduncaqlardan olan oyma nümunələri davamlıdır, əyilmirlər və qabarmırlar. Növbəti gəlir çox incə və dəqiq oyma işləri üçün müəllimlər.
Çox incə, baxın, o sözü var burada, o sözü. Çox incə və dəqiq oyma işləri üçün toz ağacı. Baxın, çoxun ikinci hərfi O-dur, toz ağacının ikinci hərfi O-dur. Belə yadımızı saxlayırıq. Çox incə və dəqiq oyma işləri üçün toz ağacı oduncağı da olduqca qiymətli xama hesab edilir. Onun üzərində oyma bir qədər çətin olsa da, oyma zamanı çatlamır və bütün istiqamətlərdə işləmək üçün yararlıdır. Sonra gəldik müəllimlər. Alma, armud, ağcaqayın ağaclarının oduncağı. Nəyə görə? Oyma işləri üçün əvəz edilməzdir. Nəyə görə müəllimlər? Çünki oduncaq sıxlığına görə fil sümüyünə bənzəyir. Baxın, A, A, A. Fil sümüyü deyəndə 3 A hərfini yadımızda saxlayırıq. Armud, ağcaqayın və alma ağaclarının oduncağı. Deməli, əvəz edilməz oduncaqlardır. Nəyə görə? Fil sümüyünə bənzədiyinə görə. Baxın, burada qısa bir qeyd yazmışam. Ən yaxşı material deyəndə, dediyi qat sözünü yadımızda saxlayırıq. Cökə, ağcaqovaq və qızılağac. Çox incə və dəqiq deyəndə, o və o, toz ağacı. Çox incə və dəqiq deyəndə, toz ağacı. Nəfis oyma deyəndə, almadır. A-ları yadımızda saxlayırıq. Almadır, armuddur və ağcaqayındır. Belə müəllimlər, bu mövzumuz bu qədər. Sonra gəlirik biz sizə 5 dənə mövzu sualları hazırlamışam. Suallara baxırıq. Ən sadə, bir dəqiqə, birinci sualımız ən sadə oyma növüdür. Onun yeganə elementi qanovcuqlardır. Belə qanovcuqlarla oyma hamar sət üzərində yerinə yetirilir. Baxın müəllimlər, bayaq qısa qeydlər elədim. Ən sadə, ən çətin və ən qədim. Ən sadə. Ən sadə hansına aid idi? Ən sadə oyma kənar xətt üzrə oymaya aid idi. Yeganə elementi nə oldu? Qanovcuqlar oldu. Yeganə elementi qanovcuqlardır. Sonra gəldik ikinci sualımıza. Əsas elementi qövsdür. Hamar sət üzərində yarım dairəli çapıqdır. Adından da görünür elə. Qövs, qövsvari oymaya aid deyilə bu. Qövsvari oyma. Deməli, düzgün cavab D variantı. Növbəti sualımıza baxırıq. Belə oymada salınan təsvirin elementləri bir-biri ilə, baxın, bir-biri ilə əlaqəlidir. Fon əvəzinin çətikləri əhatə edir. Bir-biri və çətikləri sözü hansı oyma növündə idi? Əlbəttə ki, kəsmə ilə oyma növündə idi. Gəlirik, dördüncü suala baxırıq müəllimlər. Ağac üzərində oymanın çox qədim, baxın, bayaq dedim, çox qədim üsulu, çox ən sadə növü, ən qədimi və ən çətini. Deməli, çox qədim, ən qədim üsul hansı oymaya aid idi? Əlbəttə ki, bu həndəsi oymaya aid idi. Aha, növbəti suala baxırıq. Düz sət üzərində müxtəlif formalı qanovcuqlarla yerinə yetirilir. Düz sət üzərində müxtəlif formalı qanovcuqların oyması ilə yerinə yetirilən oyma üsuludur. Düz sət dedik hansına aid idi? Düz sət hansı oyma üsulunun açar sözü idi? Əlbəttə ki, müstəvi qanovcuqlu oymanı, müstəvi düz sət. Belə müəllimlər, bu mövzumuz bu qədər. Növbəti videolarda görüşənə dək. Qeyd edim ki, noyabr ayı üçün əyani və onlayn qruplara qeydiyyat hələ də davam edir. Sağ olun, sağlıqla qalın.